Təhsil işıqlı gələcəyə aparan yol Britaniya məktəbi isə bu yolda doğru seçimdir. Azərbaycanda fəaliyyət göstərən yeganə Britaniya akkreditasiyası olan Britaniya məktəbi yeni dərs ili üçün şagird qəbuluna başlayıb. Yerli və xarici mütəxəssislərlə fəaliyyət göstərən Britaniya məktəbinin məzunlarına Azərbaycan attestatı ilə yanaşı Britaniyanın məzun diplomları da verilir. Yeni tədris ilindən etibarən fəaliyyət göstərəcək Foundation proqramı isə məzunlara dünyanın ən qabaqcıl ali təhsil müəssisələrinə birbaşa qəbul olmaq imkanı yaradacaq. Britaniya məktəbi, düzgün təhsilin doğru ünvanı.